Salam, kanalıma xoş gəldiniz. Bu gün şirin içlikli fətir hazırlayacağam. Kasaya bir xörək qaşığı yarım maya, bir xörək qaşığı un, bir xörək qaşığı pesok töküb qarışdırırıq. Hazırladığımız qarışımı mikser qabımıza töküb üzərinə biraz ilıq su əlavə edib aparı hazırlayırıq. Aparanın köpəməsi üçün üzərini örtüb kənarda saxlayırıq. 200 qram kərə yağını tavaya töküb odun üzərinə qoyub əridirik. Yağı bir az soyudub üzərinə 2 stəkan süd, 2 stəkan pesok əlavə edib qarışdırırıq. Artıq aparamız da köpüb hazırdır. Aparanın üzərinə 9 stəkan un ələyirik. Mixerimizi işə salıb xəmirimizi yoğurmağa başlayırıq. Hazırladığımız süd, yağ, pesok qarışımını az az una əlavə edirik. Yoğurulan xəmirə 2 yumurta, 200 qram xama əlavə edirik. Bir paçka vanil əlavə edirik. Artıq xəmirimiz hazırdır. Xəmiri mixerdən çıxarıb dərini bir qaba tökürük. Bir az da əlimizlə yoğurub, üzərinə istirəz çəkib, isti dəsmal örtüb 1 saat köpürməsi üçün saxlayırıq. Artıq xəmirimizin necə gözəl şişdiyini görürsünüz. Bu xəmirdən 5 bərabər kündə hazırlayırıq. Kündələrin içərisinə qoyacağım şirin içlik məndə hazır olduğu üçün hazırlamadım. Kündələr hazır olana qədər sizə şirin içliyin reseptini deyəcəm. Tavaya 1 stəkan un töküb odun üzərində 5-10 dəqiqə qovururuq. Unu kənarda soyudub üzərinə 1 stəkan psuq, 100 qram yağ əlavə edib əlimizlə uma çalına gətirib həl lomlana qədər oyuştururuq. İçliyə arzuya görə üydülmüş kişniş toxumu ya da üydülmüş hil vura bilərsiniz. Kündələrimizin üzərinə qurumaması üçün salafon quloq çəkib 15 dəqiqə köpkməsi üçün kənarda saxlayırıq. Köpüb hazır olmuş kündəni yağlı kağız üzərinə qoyub əlimizlə yayırıq. Hazırladığınız içlikdən xəmirin üzərinə 3-4 xörək qaşığı qoyub xəmirin ağzını büzəliyib əlimizlə basdırırıq. Kündəni tərs çevirib əlimizlə yayıb açırıq. Kündəni çox nazik yayıb açmaq lazımdır. yaydığımız gündəni listəyə qoyub 15 dəqiqə köpməsi üçün kənarda saxlamaq lazımdır. İkinci gündəmizi də eyni qaydada açıb içərinə içlik qoyub ağzını büzüb yenidən nazik yayıb listəki gündənin yanına qoyuruq. 15 dəqiqə kənarda saxladığımız kündələrimizin necə gözəl şəkildə şişdiyini görürsünüz. Kənarda çalıb hazırladığımız yumurta sarısını kündələrin üzərinə çəkirik. Çəngəllə naxış vurub bir-iki yerdən deştdəkləyib 170 dərəcəli isidilmiş sobada üzü qızarana qədər bişiririk. Sonda çox ləzzətli fətirlər hazırladıq.